Müasir beynəlxalq münasibətlər sistemində beynəlxalq və regional təşkilatların rolu xüsusi əhəmiyyət kəsb edir. Beynəlxalq və regional təşkilatlar yeni dünya nizamının formalaşmasına təsir göstərən aparıcı amillərdəndir. Sülh məramlı fəaliyyəti ilə tanınan, müsəlman dünyasının BMT-si olaraq adlandırılan İslam Əməkdaşlıq Təşkilatı dünya düzəninin əsas figurlarından biridir. İslam dünyasının bir parçası olan Azərbaycan, 1991-ci il dekabrın 8-dən İslam Əməkdaşlıq Təşkilatı ilə çoxtərəfli münasibətlər qura bilmişdir. İslam Əməkdaşlıq Təşkilatı yarandığı 25 sentyabr 1969-cu il tarixindən 2011-ci ilədək İslam Konferansı Təşkilatı adını daşımışdır. İslam Konferansı Təşkilatı Azərbaycanın beynəlxalq hüququn müstəqil subyekti kimi qəbul olunduğu ilk beynəlxalq təşkilatdır. Respublikamızın İslam Əməkdaşlıq Təşkilatına üzv qəbul olunması Azərbaycan həqiqətlərinin beynəlxalq müstəviyə çıxarılmasına şərait yaratdı. Bu istiqamətdə atılan ən mühüm addımlardan biri 1994-cü ilin dekabrında Mərakeşdə təşkilata üzv olan ölkələrin dövlət və hökumət başçılarının 7-ci zirvə toplantısında iki mühüm qətnamənin qəbulu oldu. Birinci qətnamədə Ermənistanın Azərbaycana təcavüzü kəskin şəkildə pislənərək bu təcavüzə son qoyulması tələb olunmuş. Zor gücünə ərazi ələ keçirilməsinin yol verilməz olduğu bildirilməklə ilk dəfə olaraq Ermənistan beynəlxalq səviyyədə təcavüzkar kimi qiymətləndirilmişdir. İkinci qətnamədə isə Ermənistanın hərbi təcavüzü nəticəsində 1 milyondan çox qaçqının olması ilə əlaqədar Azərbaycana iqtisadi və humanitar yardım göstərilməsi öz əksini tapmışdır. Konferansın qəbul etdiyi yekun bəyannaməyə isə Ermənistanın Azərbaycana təcavüzü haqqında geniş bir bölmə daxil edilmişdir. 1996-cı ilin dekabrında İndoneziyada keçirilən 24-cü konfransda isə Ermənistan-Azərbaycan münaqişəsi ilə əlaqədar İslam Konferansı Təşkilatının qəbul etdiyi Ermənistan Respublikası ilə Azərbaycan Respublikası arasında münaqişə haqqında qətnamənin adı dəyişdirilərək Ermənistan Respublikasının Azərbaycan Respublikasına qarşı təcavüzü haqqında qətnamə adlandırıldı. Təbii ki, bu, Azərbaycanın haqq səsinin ictimaiyyətə çatdırılması üçün mühüm nailiyyət idi. Hazırda İslam Əməkdaşlıq Təşkilatının Dialoq və Əməkdaşlıq Uğrunda Gənclər Forumunda Ermənistanın işğalçı mövqeyinin dünya miqyasında ifşa olunması istiqamətində ciddi addımlar atır. İKT Gənclər Forumu İdarə Həyətinin 2008-ci ilin aprelində Küveytdə keçirilən 6-cı sesiyasında Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva forumun mədəniyyətlərarası və sivilizasiyalararası dialoq məsələləri üzrə birinci baş əlaqələndiricisi seçilməsi isə İKT Gənclər Forumunun Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğalına daha çox diqqət ayırmasında mühüm rol oynadı. Məhz bunun nəticəsi idi ki, həmin il mayın 17-sində İstanbulda İKT Gənclər Forumu və İSESCO-nun təşkilatçılığı ilə keçirilmiş İKT ekspertlərinin 2 günlük iclasında Leyla Əliyevanın təşəbbüsü ilə başlamış Xocalıya Ədalət Qarabağ Azadlıq kampaniyası İKT ekspertləri tərəfindən dəstəkləndi və 26 fevral Xocalı soyqırımı gününün İKT ölkələrində humanitar fəlakətlər qurbanlarının xatirəsinə anma günü kimi qeyd olunması barədə qərar qəbul edildi. Azərbaycan Respublikası Prezidentinin iştirakı ilə 2016-cı il aprelin 13-15-də İstanbulda keçirilən İslam Əməkdaşlıq Təşkilatının 13-cü sammitinin yekun bəyanatında Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı ciddi mövqe ifadə olundu. Sammitdə Ermənistanın ölkəmizə qarşı təcavüzünə dair İslam Əməkdaşlıq Təşkilatı kontakt qrupunun yaradılması haqqında qərar qəbul edildi. 2016-cı ilin oktyabrında Özbəkistanın Daşkənd şəhərində İslam Əməkdaşlıq Təşkilatı Xarici İşlər Nazirləri Şurasının 43-cü sesiyasında Ermənistanın Azərbaycana qarşı təcavüzünə və bu təcavüz nəticəsində işğal olunmuş Azərbaycan ərazilərində İslam tarixinə və mədəniyyətinə aid abidələrin dağıdılmasına dair qətnamə qəbul olundu. Sənəddə Ermənistanın təcavüzkar kimi tanınması və təşkilatın nizamnaməsinin 7-ci bəndinə uyğun olaraq lazımi tədbirlərin görülməsi üçün BMT Təşkilat Şurasına çağırış edilir. İslam Əməkdaşlıq Təşkilatı Ermənistanı təcavüzkar, Xocalı faciəsini isə soyqırım aktı kimi tanıyan ilk beynəlxalq təşkilatdır. Bütün bunlar onu göstərir ki, İslam Əməkdaşlıq Təşkilatı ədalətlilik prinsipinə sadiq qalaraq Ermənistan-Azərbaycan münaqişəsinin obyektiv şəkildə ərazi bütövlüyünün toxunulmazlığına əsaslanaraq həll edilməsinə dəstək verir.